Salam, hər vaxtınız xeyir. Bugün biz bərabərsizliklər mövzu izahına baxırıq. İntervallar. Deməli, iki qat bərabərsizliklərdə əgər iki qat bərabərsizlik verilərsə, hər ikisi varsa, baxın, bərabərsizliyin altında xətti var. Yəni A da daxildir, B də daxildir. O zaman hər ikisinin aralığı götürülür. Mən bunlara nümunə verəcəm. Məsələn, tutaq ki, 2 kiçik bərabərdir x, kiçik bərabərdir 7. Bu, onda cavab nə olacaq? 2 ilə 7-nin aralığında hər ikisi də var. Varsa düz mötərəzi. Əgər altında xətti olmazsa, onda biz onu yumru mötərəzi ilə göstəririk. Məsələn, belə deyək də, 5 kiçikdir x, kiçikdir bərabərdir 11. Onda mən 5-i baxın, yəni 5 burada yoxdur. 5, amma 11 var. 5-11 aralığını belə göstəririk. Ştrixlə göstərəndə də ədəd oxunda, məsələn, 2 ilə 7-ni 2-ni göstərmək istəyirsə, varsa orada 2-ni qaralayırıq. Eyni zamanda 7-ni də burada qeyd edirik və 2 ilə 7-nin arası belə ştrixdə göstərilir. Sonra 5 ilə 11-in necə göstəririk? 5 yoxdur, düzdür? 5-i içi boş göstəririk və 11 isə dolu göstəririk. 5 ilə 11-in aralığı belə qeyd olunur və cavab da 5, baxın, yuxarıda qeyd edədiyimiz kimi, baxın, 5, 11 yazılır. Bu birinci nümunəmiz. İkinci dərsində, elə mən burada göstərdim. Bir də əlavə olaraq yaza bilərim. Məsələn, 3 kiçikdir x, kiçikdir 9. Hər ikisinin içi boş olacaq. Baxın, 3, 9. Çünki altında xətti yoxdur, yəni kiçikdir, bərabərdir. Xətti yoxdur. İndi gəlirik, məsələn, burada nümunəni göstərməyə. X böyük bərabərdir, məsələn, 2-ni verir. Mən bunu necə yazıram? Əvvəlcə 2-ni ədəd oxunda qeyd edirik və altında xətti var, yəni varlığını göstərir, içi doludur, 2-ni qeyd elədim. 2-dən böyük deyir. Böyük deyirsə, sağa gedirəm. 2-dən sağa düz oxun axırına gedər. Onda bizim ümumiyyətlə 0-dan sağda ədədlərimiz, yəni müsbət sonsuzluqdur. 0-ın solu nədir? Mənfi sonsuzluqdur. Yəni, burada 0 qeyd eləsək, yəni 0-ın solu mənfilər, sağı müsbətlərdir. Ona görə də bu ştrixi izləyirik. İndi mən bir dənə bunları silim burada. Bir dəqiqə. İndi ştrixi izləyirik. 2-dən başlayır, düzdür? Onda gedirik 2-dən müsbət sonsuzluğa. Belə yazılır. Məsələn, başqa bir nümunəyə baxaq. X böyükdür 7. 7 yoxdur, düzdür? 7-ni içi boş olaraq qeyd edirik. Ondan sonra baxırıq. X 7-dən böyükdür. 7-dən böyük, 7-dən sağa getməliyəm. 7-ni oxun axırına qədər ştrixləyirik belə və yazırıq. Ştrixi izləyirəm. Hardan başlayıb? 7-dən. 7-dən gedirik müsbət sonsuzluğa. Müsbət sonsuzluğu bəzən yazırlar da, bəzən yazmırlar da. Yəni, belə qeyd olunur. Sonra baxırıq. X kiçikdir 4. Məsələn, götürürəm 4-ü qeyd edirəm. Amma içi boş dediyimiz kimi altında xətti yoxdur. 4-ü qeyd elədik və baxıram indi. 4-dən kiçikdir. Onda 4-dən geriyə baxmalıyam. Yəni, irəli getmirəm. Geriyə, kiçik dediyinə görə. Düz oxun axırına qədər. İndi biz dedik, bizim solumuz, 0-ın solu mənfi sonsuzluqdur. Sağımız müsbət sonsuzluqdur. Bu solda olduğuna görə belə yazırıq da. Ştrixi izləyirəm. Mənfi sonsuzluqdan 4-ə qədər gəlib. Amma içi boş mötərəzə. Məsələn, içi dolu ilə yazsaq, x kiçik bərabərdir 1 olsun. 1-i qeyd edirik, amma içi doludur. 1-dən kiçiklər deyir. Oxun axırına qədər gedirik. Deməli, izləyirəm indi. Ştrixi izləyirəm. Mənfi sonsuzluqdan, axı əvvəldədir, geridədir. Mənfi sonsuzluqdan gəlir 1-ə qədər, amma içi dolu mötərizə. Yəni, düz mötərizə. 1 orada var. Bizdə buradan suallar soruşula bilər ki, ən böyük tam həlli deyərik ki, onda 1-dir. Amma ən kiçiyini deyə bilmərik, çünki mənfi sonsuzluqdan gəlir düz 1-ə qədər. 1-də dayanır, 1 daxil olmaqla. Bu belə. Gəldik indi intervalların birləşməsi. İntervalların birləşməsi. Deməli, məsələn, bir nümunə verib, baxın nümunəyə yazıb ki, mənfi sonsuzluqdan 3-ə qədər, bir də mənfi 5-dən sonsuzluğa bunları birləşdirmək istəyirlər. Əvvəlcə ədəd oxunda qeyd olunur.
-5 və 3 qeyd olundu. Mənfi sonsuzluqdan 3-ə qədər deyəndə düz mənfi sonsuzluqdan 3-ə qədər gəlib. Baxın, belə gəlib. Mənfi sonsuzluqdan 3-ə qədər. Və bir də -5-dən sonsuzluğa. Bu ştrixi eyni zamanda yuxarıdan da göstərmək olar. Sadəcə qarışmasın deyə aşağıdan göstərir ki, daha aydın şəkildə görünsün. -5-dən də sonsuzluğa gedib. Onu da başqa bir rənglə göstərək. -5-dən də sonsuzluğa gedib, düz oxun axırına qədər. Birləşmə deyəndə bir əvvələ, bir axıra baxırıq. Baxın, əvvəli nədir? Əvvəl bu hissə. Burada mənfi sonsuzluqdur. Ona görə yazılıb mənfi sonsuzluq. Bir də sonda oxun sonu nə olacaq? Mənfidən müsbətə. Yəni, bütün ədədləri ödəyir. Amma bizdən kəsişmə soruşanda, kəsişmə hər ikisinin ortağı. Baxın, hər ikisinin ortası. Hər ikisinin ştrixi üst-üstə harada düşür? -5 ilə 3 arasında. Kəsişmə hər ikisində ortaq olandır. Birləşmə isə birləşdiririk. Əvvəl, son. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa gedər. Məsələn, burada baxaq. İntervallara baxırıq ikinci nümunəyə. Mənfi sonsuzluqdan 2-yə qədər 4-dən sonsuzluğa həm birləşdirirlər, həm kəsişdirirlər. Birləşməyə baxaq. Birləşmə deyəndə, deməli, əvvəlcə qeyd elədik 2-nin 4-ü. İndi baxırıq. Əvvəl, son. Birləşmə, yəni ştrixi izləməliyəm burada. Ştrix mənfi sonsuzluqdan 2-yə qədər gəlib, düzdür? Və sonra birləşir, bir də 4-dən sonsuzluğa. Yəni, bütün oxu götürə bilmərəm. Burada yuxarıda, baxın, ştrixlərdə boşluq yoxdur, düzdür? Buradan gəlib, bura qədər, eyni zamanda yəni, bütün ox ştrixlə bağlıdır, düzdür? Yəni, burada boşluq olmadığına görə mənfi sonsuzluqdan müsbət sonsuzluq, həm də hər ikisi ədədlərin daxildir, burada var. Ona görə bütün ədəd oxu götürülüb. Amma burada fikir verib, biz əsas ştrixləyirik, ştrixa fikir veririk. Ona qeyd edirik. Yəni, burada ştrixlər nədir? Budur, bir də budur. Mən bu cavabları birləşdirməliyəm. Mənfi sonsuzluqdan 2-yə qədər, bir də 4-dən sonsuzluğa. Bu oldu birləşmə. Amma kəsişməni soruşanda harada ortaq cavab alırlar? Harada, belə deyək, ştrixlər üst-üstə düşür? Yoxdur. Yoxdursa, yoxun cavabı nədir? Boş çoxluqdur. Ortaq ştrixlər yoxdursa, məsələn, belə ortaqlar üst-üstə düşmə yoxdursa, onda biz nə götürürük? Boş çoxluq götürürük. Gəldik ədədi bərabərsizliklərin xassələri. Ədədi bərabərsizliklər üzərində əməllərə baxaq. Əməllər nədir? Tərəf-tərəfə toplama. Ümumiyyətlə, bərabərsizlikləri toplayanda tərəf-tərəfə, yəni alt-alta yazırıq. İşarələr birinci eyni olmalıdır. B ilə D toplanır, altında yazılır. A ilə C ailəceyin altında yazılır. Yəni, işarəti öz yerində. Yəni, biri böyük, biri kiçiklə mən hesablaya bilmərəm. Məsələn, A böyükdür B, düzdür. Mən istəyirəm ki, bunu kiçiklə yazım. Onda hər ikisi mənfiyə vururam. Olur mənfi A kiçikdir mənfi B. Belə yazaram. Çünki mənfiyə vuranda işarə dəyişir. Onda mən, tutaq ki, indi əməllərdə mən toplayıramsa, biri böyük, biri kiçikdirsə, mən işarəni dəyişib eyniləşdirmək istəyirəmsə, onda işarəmiz böyük kiçiyə çevrilir, kiçik də böyüyə çevrilir. Sonra, tərəf-tərəfə vuranda və toplayanda alt-alta yazılır. Öz yerində A, C-yə vurulur. Baxın, B-də D-yə vurulur. Alt-alta yazıldı. Amma çıxanda və böləndə, diqqətli olun, çıxanda və böləndə çarpaz çıxılır və bölünür. Məsələn, baxın, bura çıxıram. Çıxanda B-dən C-ni çıxıb B-nin altında yazır. A-dan D-ni çıxıb qiymətini A-nın altında yazır. Bax, buna fikir verin. Çıxanda və böləndə çarpaz şəkildə çıxılır. Məsələn, burada da ikinciyə baxın bura. B-dən C-ni çıxanda eyni zamanda yenə B sağda yazılır. Çünki sağda da B düzdür. A-dan da D-ni çıxanda solunda A haradadırsa, birinci haradan başlayıramsa, onun aşağısında qiyməti yazılır. Böləndə də eyni qayda ilə çarpaz şəkildə. A-nı D-yə bölürəmsə, A-dan başlayıram, A-nın aşağısında qiymət yazılır. B-ni C-yə bölürəmsə, B-nin aşağısında qiymət yazılır. Dediyim kimi, işarələr eyni olmalıdır. Sonra, alt-alta yazılan bərabərsizliklərin işarələri eyni olmalıdır. Biraz əvvəl bunu mən də dedim. İndi gəlirik nəyə? Burada maraqlı bir incəliklər var. Baxın, AX böyükdür mənfi B bir dəyişənliyin xətti bərabərsizliyin həllinə baxaq. Deyir ki, A müsbət olanda X böyükdür mənfi B bölünsün A yazdır olduğu kimi. Amma A'mız deyir mənfi olsa, onda işarə dəyişir. Nə deməkdir? Məsələn, tutaq ki, 2X böyükdür mənfi 4 verilir. Düzdür? Mən bunu həll etmək istəyirəmsə, buradan X-i tapanda mənfi 4-ü 2-yə böldüm, yazdım mənfi 2. İşarəyə əl vurmadım. Necə var? Yerində qalıb. Amma indi ikinci aid yazıram. Mənfi 2X
böyükdür. Tutaq ki, 8 yazıram bura. Əgər bərabərsizliyin solunda mənfi varsa, bərabərsizliyin solunda, hərfin solunda mənfi varsa, onda işarə dəyişir. X böyük idi, oldu kiçik. 8-i mənfi 2-yə böləndə cavab nə elirsə, onda yazırıq. Deməli, bərabərsizliyin solunda mənfi olanda bərabərsizliyin işarəsi dəyişir. Amma bərabərsizliyin, baxın yuxarıda, burada, bərabərsizliyin sağında mənfi varsa, onda mən işarəni dəyişmirəm. Bərabərsizliyin işarəsinə əl vurmuram. Necə var olduğu kimi qalır. Amma bərabərsizliyin solunda işarə mənfi olarsa, mütləq bərabərsizlik böyükdürsə kiçik olur, kiçikdirsə böyük olur. Davam edirik. Bir dəyişənli xətti bərabərsizliklər sistemi. Deməli, sistem şəklində verilib, düzdür? Bərabərsizlikləri biz həll etmək üçün necə edirik? Deyir ki, bir dəyişənli xətti bərabərsizliklər sistemini həll etmək üçün birinci, sistemin hər bir bərabərsizliyi ayrı-ayrılıqda həll olunur. Bunu da ayrıca həll edirik, bunu da ayrıca həll edirik və sonra cavablar sonda kəsişir. Cavablar sonda kəsişir. Məsələn, nümunə verib burada. 2x çıxılsın 3 böyükdür 1. Bunu həll edirik ayrıca. X oldu böyükdür 2, düzdür? Bunu həll etdik. Sonra 5x plus 1 kiçikdir 21. Onu da həll etdik. Aldıq x kiçik bərabərdir 4. Sonda nə etməliyik? Cavabları kəsişdirməliyik. Ədəd oxunda qeyd edirik. 2-ni qeyd edirik. 2 yoxdur orada. Çünki altında xətti yoxdur. Boş olaraq qeyd olunur. 4 isə içi dolu olaraq qeyd olunur. 2-dən böyüklər 2-nin sağını ştrixləyib. Baxın, sağını ştrixləyirik. Oxun axırına qədər. Bir də 4-dən kiçiklər. 4-dən kiçikləri gedirik oxun axırına qədər. Və kəsişmə harada? Ortaq olan hissə harada? Üst-üstə düşür oxlar. Qiymətlər harada? Üst-üstə düşür. 2 ilə 4 aralığında. Orada 2 içi boş mötərəzi olacaq. Çünki yoxdur. Baxın, burada fikir verin. X böyükdür 2-də. Amma 4 dolu olacaq. Çünki 4 var orada. Kiçik bərabər 4 olduğuna görə. Deməli, sistem tənliyi həll edəndə ayrı-ayrılıqda həll edirik. Sonda cavabları kəsişdiririk. Gəldik bir dəyişənlik xətti bərabərsizliklər heyəti. Heyət nədir? Əgər mənim sistemim düz mötərəzə ilə, baxın mötərəzələ fikir verin, yuxarıda sistem şəklində verilib. Sistem şəklində veriləndə fikir verin bura, görürsünüz? Onda cavablar kəsişir sonda. Amma bərabərsizliklər heyəti, yəni düz mötərəzə ilə verildikdə ayrı-ayrı həll edirik, sonra cavabları birləşdiririk, birləşməsini tapırıq. Baxın, sonra sonda cavabların birləşməsi tapılır. İndi nümunə verilib. 2x çıxılsın 3 böyükdür 1. Həll edirik. X böyükdür 2. Yenə də həll etdik. X kiçik bərabərdir 4. Cavabları birləşdiririk. Birləşdirəndə mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər qiymətlər tapılır. Yəni, birləşməsi tapılır. Gəldik kvadrat bərabərsizliklərə. Kvadrat bərabərsizlikləri həll etmək üçün nə edirik? Deməli, bizə nümunə verilib. Nümunə üzərində danışıram. Əvvəlcə biz bunun köklərini tapırıq. x1, x2 kökləri tapılır. Diskriminant, yəni həlli yolunu bilirik də bunun. 8-ci sinifdən məlumdur. Əgər bunun həlli köklərini tapmaq üçün çətinlik varsa, 8-ci sinif mövzu izahında baxa bilərsiniz. Orada ətraflı paylaşmışam. Deməli, bunun kökləri tapılır. x1, x2. x1 oldu -1, x2 oldu 3. Düzdür tapılandan sonra bunu vuruqlar şəklində belə səliqəli yazırıq. Ondan sonra həmin bu kökləri biz ədəd oxunda qeyd edirik. -1 də içi doludur, 3-ün də içi dolu. Çünki altında burada xətt var. Baxın, şərtdə özü misalı belə verir. Ondan sonra biz belə xətlər çəkirik, yəni işarələrini təyin edirik. Birinci, -3-dən, baxın, -3-dən sağa baxıram, bir qiymətlər verirəm. Məsələn, sağa gedəndə necə olur? -2, -1, 0, düzdür? Qiymət verirəm. Məsələn, -2-ni götürürəm, gəlirəm yerinə yazıram. Eyni şeydir, burada da yaza bilərsiniz, burada da. Ən rahatı, burada yazmaq daha rahatıdır, qiyməti hesablamaq. -2 vermək istəyirəm. -2-nin üzərinə 1 gəlirəm, nə eləyir? -1. İşarəni yazdım bura. Elədi mənfi. -2-nin üzərinə, -2-dən çıxıram 3, x-in yerinə -2 yazıram. Oldu -5. O da oldu mənfi. Mənfini mənfiyə vuranda arasına vurma var. İşarə nə olur? Müsbət. Deməli, bu tərəf müsbət oldu. İşarəni belə təyin elədik.
Bunu fərqli rənglə yazaq. İşarə oldu müsbət. İndi gəlirik digər orta -1-dən 3-ün işarəsini təyin etmək istəyirəm. -1 ilə -3-ün arasında nə götürə bilərik? Deməli, -1, -3, -1 tam 10-da 5. Burada bir dəqiqə. -3-ü burada səhv qeyd ediblər. Necə olur? Müsbət 3 deyə bu. Bir dəqiqə. Kitabın səhvidir bu. Bu artıq kitabın səhvidir. Burada müsbət 3 olmalıdır. Səhvlik olub. Bir kimi müsbət 3 kimi baxırıq. Deməli, onda başdan başlayaq da. 3-dən sağda bir qiymət veririk. 4. Düzdür? Buradan sağda hansı qiyməti istəyirsiniz verə bilərsiniz. 4, 5, 6 və s. Nə qədər kiçik versək, o qədər hesablamaq daha rahatdır. Məsələn, 4-ü veririk, yoxlayıram. 4-ün üzərinə 1 gəldim. Elədi 5, oldu müsbət, vurulsun. 4-dən 3 çıxıram. Elədi 1, o da müsbət. İşarələrini götürürəm. Müsbəti müsbətə vuranda oldu işarə müsbət. Ona görə bura müsbət yazdıq. İndi gedirik -1 ilə 3-ün arasında qiymət tapalım. 0-ı götürək, ən rahatı. 0. 0-ın üzərinə 1 gəlirəm. Elədi 1, işarə oldu müsbət. 0-dan 3 çıxıram, oldu mənfi. İşarə oldu mənfi. Müsbəti mənfiyə vuranda nə olur? Mənfi. Onda orta hissəyə mənfi yazırıq. -1-in solunda bir ədəd götürək. Nə olsun? -2, -3, -4 və s. -2-ni götürəm. -2-nin üzərinə 1 gəlirəm. Elədi -1. İşarə oldu mənfi. -2-dən 3 çıxıram. Elədi -5. Oldu işarə mənfi. Mənfini mənfiyə vuranda oldu müsbət. Onda oldu bu tərəf işarə müsbət. İndi məndən baxıram kiçiyi soruşur. Yəni mənfi olan hissələri götürməliyəm. Mənfi olan hissə də hardadır? -1 ilə 3-ün arasında. Ona görə cavab oldu -1, 3. Baxın, deməli birdən qeyd edirəm. Biz bərabərsizliyi həll etmək üçün əvvəlcə köklərini tapırıq. Ədəd oxununda qeyd edirik. İşarələri təyin etmək üçün, məsələn, 3 deyil, 3-ün sağına baxıram, bir qiymət verirəm. Verilən bərabərsizlikdə işarəni təyin edib yazıram. Eyni zamanda -1 ilə 3-ün arası, eyni zamanda -1-in solunda. Yəni, bu qiymətlərə aralığında qiymət verib, bərabərsizlik yerinə yazıb təyin edirik. Ondan sonra da bizdən kiçiyi soruşanda mənfi hissəni götürürük. Amma bizdən böyük soruşsaydı, gəlin böyük də yazaq. Birdən böyük bərabər 0 yazsaydı, onda bizim cavabımız nə olardı? Müsbət hissələr, bu hissələr, düzdür? Onda belə yazardıq. Mənfi sonsuzluqdan -1-ə qədər birləşir. Bir də 3-dən, burada -1, düz mötərəzə. 3-dən müsbət sonsuzluğa. Bu belə. Sonra digər bir nümunəyə baxaq. Bərabərsizlik verilib, ayrı-ayrı köklər tapılır. İntervalda, yəni bu ədəd oxununda qurulur, düzdür? İndi burada diqqətlə baxırıq, hər ikisinin içi boşdur. 5-dən sağda qiymət veririk. Məsələn, 6. 6-dan çıxanda 2-ni, onsuz da bu kvadratdır. Kvadratın yerinə, yəni mötərəzənin içinə hansı qiyməti versəz, x-in qiymətini versəz, müsbət olacaq. Çünki üstündə kvadrat var. Bu onsuz da müsbətdir. İndi 5-dən sağda bir qiymət tutaq ki, 6-nı verirəm və yaxud da 7-ni verirəm. 7-dən 5 çıxanda oldu müsbət. Müsbəti müsbətə vuranda işarə oldu müsbət. Ona görə bura müsbət yazılıb. Sonra 2 ilə 5-in arasında bir qiymət götürək. 3-ü götürürəm. Onsuz da bura müsbətdir. 3-dən 5 çıxanda mənfi edir. Müsbəti mənfiyə vuranda işarə nə oldu? Mənfi. Ona görə ortaya mənfi yazdıq. Sonra 2-dən solda qiymət götürək, 1 götürək. Bura onsuz da müsbətdir. 1-dən 5 çıxanda mənfi edir. Müsbəti mənfiyə vuranda işarə oldu mənfi. Bizdən böyük soruşduğuna görə böyük müsbət hissə. 5-dən, baxın bura. 5-dən müsbət sonsuzluğa. Gəldik rasional bərabərsizlik. Rasional bərabərsizliyi intervallar üstündə həll edilir. Necə həll edirik? Məsələn, bizə verilib belə bir misal. X kvadrat çıxılsın 4 bölünsün x plus 1 böyük bərabərlikdir. Burada nələrə diqqət edirik? Əvvəlcə ayrı-ayrı köklər tapılır. X kvadrat çıxılsın 4 həll olundu, köklər tapıldı. Müsbət, -2, bir də x plus 1 həll olundu, köklər tapıldı, -1. Bu necə edirik? Baxın, bunları yanaşı yazırsınız belə. Böyük bərabərdir 0. Bir də burada diqqət edirsiniz məxrəcə. X plus 1 məxrəcdə olduğuna görə orada bir, yəni -1 kökü olmayacaq. Yəni -1-i ala bilməz orada.
Ayrı-ayrı həlləri tapdıq ki, bu müsbət mənfi 2-dir, bu da mənfi 1-dir. Və burada böyük bərabər verir baxın. Biz də bilirik ki, müsbət mənfi 2 orada daxil olacaq. İndi qeyd edirik. Deməli, mənfi 2, mənfi 1 yumru göstəririk. Yəni, içi boş. Çünki məxrəc sıfıra çevrilməsin. Sonra mənfi 2 burada var. Sürətdə də yazıram. 2 yazdım burada. İndi burada fikir veririk nəyə? İntervallar çəkdik. 2-dən sağda qiymət veririk. Məsələn, 3-ü götürürəm. 3-ün kvadratı 9. 9-dan 4 çıxdı müsbət. Gəlin burada yazaq da. Burada yoxlayaq. X-in kvadratı çıx 4. Bir də x plus 1 böyük bərabərdir 0. İndi mən 3 qiymətini verirəm. 3-ün kvadratı 9. 9-dan 4 çıxanda 5 müsbət. 3-ün üstünə 1 gəldim 4 müsbət. Müsbəti vurdum müsbətə. İşarə oldu müsbət. Ona görə bura müsbət yazırıq. Mənfi 1 ilə 2 arasında qiymət verək. Mənfi 1 ilə 2 arasında 0-ı götürək. 0-ın kvadratı 0. 0-dan 4 çıxanda mənfi. 0-ın üstünə 1 gəldim müsbət. Müsbəti mənfiyə vuranda işarə oldu mənfi. Ona görə bura mənfi yazırıq. Sonra mənfi 2 ilə mənfi 1-in arasında mənfi 1.5 qiymətini verək. Mənfi 1.5-in kvadratı 2,25. 4 çıxanda elədi mənfi. Mənfi 1.5-in üzərinə 1 gələndə elədi o da mənfi. Mənfi vuruldu mənfiyə, işarə oldu müsbət. Ona görə bu aralığa müsbət yazırıq. Sonra bir də mənfi 2-nin solunda nə götürək? Mənfi 3. Mənfi 3-ün kvadratı 9. 9-dan 4 çıxanda 5 müsbət oldu. Mənfi 3-ün üstünə 1 gəldi, mənfi 2, işarə mənfidir, düzdür? Müsbəti mənfiyə vuranda işarə oldu mənfi, ona görə bura mənfi yazırıq. İndi bizdən böyükləri soruşur. Böyüklər müsbət olan hissələrdir. Baxın, müsbət olan hissələrə baxırıq. Müsbət olan hissələr, yəni mənfi 2 burada var, düz mötərəzə, mənfi 1 içi yumrudur, yəni yoxdur orada. Bir də birləşir 2-dən sonsuzluğa. Baxın, cavab belə olur. Sonra gəlir digər nümunəyə. Burada da eyni qayda ilə yenə yanaşı yazırıq. Baxın belə. Ayrı-ayrı bunların kökünü tapırıq. Diqqətli oluruq harda? Məxrəcdə. Məxrəcdə olan 5-i içini yumru götürürsünüz. Yəni yoxdur, içi boş götürürük. Çünki biz əgər 5-i götürsək, onda belə çıxır ki, 5 çıxılsın 5 ədədin sıfıra bölünməsi, kəsirin məxrəci sıfır ola bilməz axı. Ona görə də məxrəcdə diqqətli olursunuz. Yəni də burada da eyni işlər gedir. Baxın, bir də bunun üzərindən danışaq qısa olaraq. Çünki eyni yazılarda əsas burada nəyə fikir verir? Köklər tapıldı, işarələr təyin olundu. Bizdən kiçik soruşur. Kiçik soruşanda biz mənfi hissəyə baxırıq. Yəni 4 ilə 5 götürdük, yaxşı. Bir də diqqətli oluruq. Axı burada 3-də var, düzdür? Bir dənə 3-ü qoyub yerinə yoxlayırıq. 3-ü yerinə yazanda, əgər, baxın, mən 3-ü yerinə yazsam, bu kəsir sıfıra çevrilir. Daxildə kiçik bərabərdir 0, yəni 0-dan kiçikdir və ya 0-a bərabərdir. 0-ı ödəyir. Ona görə 3-ü də ayrıca yanında götürürük. Diqqətli olun burada. Sonra həmişə müsbət və həmişə mənfi olan ifadələrin kökü yoxdur. Gəlin nümunəyə baxaq. Bərabərsizlikdə həmişə deyil müsbət olan ifadə atılır. Bərabərsizliyin şəraiti dəyişmir. Baxın, burada misal verilib. X kvadrat üstə gəl 4 vurulsun. X minus 1 böyük bərabərdir 0. Bu x kvadrat plus 4 həmişə müsbətdir də. Çünki x-in yerinə hansı qiyməti yazsam, məsələn, mənfi 1 də yazsam, mənfi 1-in kvadratı müsbət 1, üstünə 4 gəlsəm 5 müsbət elədi. Müsbət də yazsam müsbətdir. Yəni, x-in istənilən qiymətinə müsbətdir. Bunu həmişə müsbət kimi götürürük. Yəni, onu yoxlayanda biz belə yazırıq da. Bu həmişə müsbətdir. Yəni, burada böyüklə yazdım. X kvadrat üstə gəl 4. Vurulsun x minus 1. Böyük bərabərdir. Bu həmişə müsbətdir. Bunu bildik. Biz yoxlayanda deməli nə edirik? Bu müsbət ədəddir də. Bizim nəticəmiz nə olmalıdır? Böyük bərabər 0. Müsbət olmalıdır. Düzdür? Müsbəti nəyə vursam müsbət eləyər? Müsbətə. Onda bu x minus 1 böyük bərabərdir 0 yazırıq. Çünki bu onsuz da müsbət ədəddir bu. Bunu bildik. Nəticəmiz nə olmalıdır? Böyük bərabərdir 0-dir. Müsbət olmalıdır. Onda müsbəti nəyə vursam müsbət eləyər? Müsbətə. Onda ikinci ifadəni böyük bərabər 0 həll edirsiniz. Olur bizim misalımızın həlli. Gəlin digərinə baxaq. İndi burada fikir veririk. Misal buradan köçürdüm. Mənfi x kvadrat çıx 1.
vurulsun x minus 2 böyük bərabərdir 0. Burada baxırsınız, bu həmişə mənfidir bura. Çünki x-ə hansı qiyməti verirsə 1 verirəm tutaq ki, olacaq mənfi 1-in kvadratı çıx 1. Bu oldu mənfi. Müsbət də versəm, yenə də qarşısındakı mənfi. Yəni bu həmişə mənfidir. Həmişə mənfidir bu. Mənim nəticəm böyük bərabər 0-dır, düzdür? Nəticəm mənə müsbəti verməlidir. Mən mənfini nəyə vursam müsbət eləyər? Mənfiyə vursam. Deməli, bu x minus 2 kiçik bərabərdir 0 həll edəcəm ki, çünki mənfini mənfiyə vuranda müsbət onsuz da həmişə mənfidir. Deməli, mən digər ikinci bu mötərizəni mənfi kiçikdir, bərabərdir 0 götürməliyəm ki, mənfi vurulanda müsbət şərtini ödəsin. Yəni, bunu həll etmək kifayətdir. Çünki bu özü bir mənfi ədəddir. Bu belə. Sonra modul bərabərsizliklər. Modullu bərabərsizliyi həll etmək üçün baxın. Böyükdür olanda yazıb x plus 1 böyükdür 4. Böyükdür 4 verilib, düzdür? Mən bunu qırmızı yazmaq istədim. Modullu bərabərsizlikdə böyükdür olana cavablar birləşir. Ayrı-ayrı həll edirik. X plus 1 böyükdür 4 həll elədik. Oldu x böyükdür 3. Bir də x plus 1 kiçikdir mənfi 4. Onu da həll edirik. Oldu x kiçikdir mənfi 5. Onda sonda cavabları birləşdiririk. Baxın, burada böyükdür yazılır. Böyükdür olana cavablar birləşir. Baxın, qeyd etdik ədəd oxunda ştrixləri izləyirik. Mənfi sonsuzluqdan mənfi 5-ə qədər. Bir də var 3-dən sonsuzluğa, sonda cavabları birləşdiririk. Biz ştrixləri izləyirik də. Deməli, biz böyükdür modullu bərabərsizlikdə böyükdür ifadəsi görən, böyükdür yazılanda nə edirik? Cavabları sonda birləşdiririk. Gəldik kiçikdirə. Kiçikdir olanda kiçikdir. Cavab kəsişir. Baxın, ayrı-ayrı həll edirik, sonda cavabları kəsişirik. Ortaq cavab nədir? Baxın, mənfi 5-dən 1-dir. Ortaq cavabı götürürük. Gəldik, modullu bərabərsizliklərdə əgər modul böyükdür mənfi yazarsa, yəni bunun cavabı bütün həqiqi ədədlər. Niyə? Çünki modulun içindən həmişə müsbət çıxır və bütün müsbət ədədlər mənfilərdən böyükdür. Düz deyir də. Baxın, deyir ki, modul böyükdür mənfi 2-dən. Modul onsuz da müsbətdir. Bütün müsbətlər mənfilərdən hər zaman böyükdür. Ona görə də bütün həqiqi ədədləri həll götürürük. Yəni bu modullu bərabərsizliyi həll etməyə ehtiyac yoxdur. Çünki hər zaman ödəyir. Bütün həqiqi ədədlər bunu R kimi də yaza bilərlər. Yəni bu həmin cavabı verir. Modullu bərabərsizliklərdə baxın, məsələn, verilib ki, belə bir misal. X plus 1 kiçikdir mənfi 5-dən. Belə bir şey mümkün deyil. Niyə? Məntiqlə baxın. Modulun içi hər zaman müsbətdir də, düzdür? Müsbət necə mənfidən kiçik olsun? Belə bir şey yoxdur. Ona görə boş çoxluq. Həlli yoxdur kimi götürürük. Sonra, irrasional bərabərsizliklər. İrrasional bərabərsizliyi həll etmək üçün deyir ki, bizim qarşımıza belə misal çıxanda biz kvadrata yüksəldirik. Baxın, qaydaya deyir ki, kök altında ifadə verilib böyükdür yazılıb. Əgər deyir, burada dayanan a sıfırdan böyükdürsə, müsbətdirsə, kvadrata yüksəldirsən. Baxıram, 3 müsbətdir. Kvadrata yüksəldirəm, həll edirəm. Amma deyir ki, a sıfırdan böyükdür olarsa, yəni əgər bizim kök altı ifadəmizdə kiçikdir verilərsə, a-mız müsbət olarsa, bir dəfə kvadrata yüksəldirsən, bir dəfə də kökün altın böyük bərabərdə 0 edirsən. Baxın, məsələn, verilib bizə belə bir modul, irrasional bərabərsizlik, düzdür? Bir dəfə kvadrata yüksəltdik. 2x plus 1-i kök altında bunu kvadrata yüksəldəndə nə olur? 2x plus 1 olur. 5-i də yüksəltdik, 25. Bu 1. Bir də kökün altın böyük bərabər 0 yazmalısan. Baxın, qaydada deyir. Diqqətli olun qaydaya. Hamısını burada səliqəli şəkildə göstərir də. Baxın, bir də deyirəm. İrrasional bərabərsizlik verilir. Burada kiçikdir yazılanda. Biz a-mız müsbət olanda. Bir dəfə kökün altın böyük bərabər yazırsan, yəni hər zaman müsbətdir. Bir dəfə də kvadrata yüksəldirsən. Sonra cavabları kəsişdirirsən sistem. İndi burada deyir ki, əgər, üçüncü qayda, kökün altında böyükdür yazılıb. Əgər a-mız mənfi verilərsə, sadəcə və sadəcə kökün altın böyük bərabər 0 əldə edirsən. Məsələn, misal bizə belə verilib, düzdür? Onda nə edirik? Kökün altı hər zaman mənfidən böyükdür. Bəli. Kökün altın götürürük, böyük bərabərdə 0 yazırıq,
həll edirik. Burada da dördüncüdən inirik. Əgər kök altında ifadə verir və A da mənfi verilərsə, əlbəttə ki, o boşluq olacaq. Məsələn, kök altında x minus 100 kiçikdir mənfi 7-dən. Kökün altı mənfidən necə kiçik olsun? Ona görə boş çoxluq yazılır. Bu qədər. Sağ olun.